الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله أشهد أن لا إله إلا الله وأشهد أن محمدا رسول الله أزد الله تعالى قرآن الكريم وإذ قلنا للملائكة اسْجُدُوا لآدم فسجدوا إلا إبليس أبا واستكبر وكان من الكافرين بيرزمان الله تعالى لا آدم سجد إتمي أمرتي və mələklər də Adəmə səcdə etdi. İblisdən başqa iblis təkəbbürlüyü göstərdi və kafirlərdən oldu. Bəli, Allah Taala mələklərə Adəmə səcdə etmək əmr etdi. Və mələklər də öz xüsusiyyətlərinə uyğun olaraq tam mütüliliklə Allahın əmrinin yerinə yetirib Adəmə səcdə etdilər. İblis isə bundan inkar etdi və buna təkəbbürlüyü göstərdi və inad inad edib kafirlərdən oldu. Və baxın, İblisin halına. İblis Allahın yaratdığı məxluqata Allahın əmrindən çıxıb səcdə etməkdən imtina etdiyinə görə Allahın dərgahından qovulub məlqon oldu. İndi baxın, bəzi müsəlmanların halına ki, onlar Allahın özünə səcdə etməkdən uzaq durub namazı tərk eləyirlər. İndi baxın, aləmlərin rəbbi olan Allahın rəhməti nə qədər böyükdür ki, bizi İblis kimi öz dərgahından birdəfəlik qovmur və bizi məhrum etmir, lakin bizi pis aqibət yaxalamasın deyə Allah təala gecə-gündüz bizləri tövbəyə çağırır. Və gecə-gündüz biz minarələrdən az müəzzinin nidasını eşidirik ki, bizi deyir ki, hayyə aləssalə, hayyə aləlfələ. Haydi namaza tələsin, haydi nicata tələsin və biz isə nəyinidir bundan ibrət almırıq, düşünmürük və qəflət içində yaşayırıq və qorxmuruq ki, Allah qorusun, Allah Teala bizləri də İblis kimi öz dərgahından qovar və bizləri öz lənətinə qovuşdurar. Ona görə əzizlərim, ibrət almaq vaxtıdır, dərs almaq vaxtıdır və özümüzü bu kimi qorxulu aqibətlərdən qorumaq üçün Allahın əmrinə tabe olub Allahla aramızda ən güclü bağ olan On namazı bərpa etmək lazımdır. Namaz qılmaq lazımdır. Həqiqətən də nicad, qurtuluş, xeyir, bərəkət, sülh, əmnəmanlıq hamısı namazdadır və Allah Taala bizləri düzgün namaz qılan kəsrlərdən etsin.